Astanada Prezident İlham Əliyevin verdiyi tarixi bəyanat dünyada böyük əks-səda doğurdu. Ölkə başçısı qeyd etdi ki, Ermənistana qoyulan tranzit məhdudiyyətləri aradan qaldırılıb. İlk belə addım Qazaxıstan taxılının daşınması olub. Açıqlama İrəvanda yüksək razılıqla qarşılandı. Paşinyan qərarı alqışladı. Ölkə başçımıza təşəkkür etdi. Lap elə indi Türkiyə və Azərbaycan arasında yüklərin tranzitini təmin etməyə hazır olduqlarını bildirdi. Doğrudan da 3 əsrlik düşmənçilik və 30 illik işğaldan sonra iki xalq arasında yaranan kövrək əlaqələr tarixi dönüş nöqtəsidir. Bəli, vətən müharibəmiz təkcə torpaqlarımızın azadlığı deyil, həm də bütün regional kommunikasiyaların açılması uğrunda aparılırdı. İlham Əliyev həmin məqsədləri gerçəyə çevirir. Vaşinqton sülh gündəliyini irəliyə aparır, İrəvanı qarşı durma və ərazi iddialarından çıxarır, dinc qonşuluq münasibətləri üçün zəmin yaradır. Azərbaycan və Ermənistan parlament sədrlərinin Cenevrədə 3-cü mühüm görüşü, vətəndaş cəmiyyəti təmsilçilərimizin İrəvana səfəri dövlətimizin sülh və etimad quruculuğunda möhkəm iradəsini göstərir. İki xalqın düşmənçiliyindən qazanan keçmiş imperiya varislərinin Bakı-İrəvan arasında yaranan barışı alqışlamaması təəccüblü deyil. Düz 22 il əvvəl Strasburqda Robert Kaçaryan Azərbaycanlılar və ermənilər etnik cəhətdən bir yerdə yaşaya bilməzlər deyərkən, əsrlərlə müharibə aparan almanlar və fransızlar bu irqçi bəyanatı pisləməmişdilər. Halbuki əbədi düşmənçilik Kaçaryanları haqlı çıxarar. Ona yol vermək olmaz. Əlbəttə, 30 illik məhrumiyyətləri, 23 min şəhidimizin müqəddəs qanını heç vaxt unuda bilmərik. Lakin müharibəni uduzan erməni xalqının 54%, yəni 700 min nəfəri hazırki baş nazirə səs veribsə, məğlubiyyətlərini və birgə yaşayışı qəbul ediblər. Deməli, ermənilərin ən azı yarısı bir günüm də türklərlə mübarizəsiz olmasın deyən faşist Nijdenin ideologiyasından xilas olublar. Ölkə rəhbəri dəfələrlə bəyan edib ki, işğal və təcavüz Cənubi Qafqazı inkişafdan geri qoyub. Xatırladaq ki, 87-ci ildə münaqişə yenicə başlayanda Azərbaycan Ermənistana 388 min ton benzin, 375 min ton dizel, 1.8 milyon ton mazot, kimya, metallurgiya məhsulları ixrac edirdi. Özdə İSSR Plan Komitəsinin qərarına görə demək olar ki, pulsuz. Halbuki, indiki qiymətlə bu 3 milyard dollardan yuxarı eləyir. Əgər bölgədə barış olsa, cəmi 15 il sonra region görünməmiş inkişafa qovuşacaq, 2 milyona qədər yeni iş yeri açılacaq, 16 milyon əhalisi olan vahid məkan yaranacaq, sürətlə silahlanmaya çəkilən xərclər başqa sahələrə qoyulacaq. Unutmayaq ki, 100 il qabaq Böyük Zeyir bəy bütün Qafqazları sülhə çağırırdı. Xalqımız qalıcı barışın tərəfindədir. Çünki tarixən İrəvan Azərbaycanlı kimliyini Bakı ilə birlikdə əks etdirir. Qarabağın azadlığı regionda sülh deməkdir. İndi xalqların müharibədən yox, barışdan qazanmalıdır.